Əziz və dəyərli dostlar, mən Müjgan. Məni sevənlər gözünüz aydın, mən azadlıqdayam. Qeyd etmək istəyirəm ki, bir neçə ay bundan öncə mən Türkiyə Respublikasında olduğum zaman mənim ailə üzvlərimi, yaxınlarımı, məni Türkiyə Respublikasına dəvət edən xanımı təhqir etmişdilər. Mən də əsəbi olub ağzımdan qeyri-etik nalayiq ifadələr işlətmişdim. Və bunun cəzasını getdim, çəkdim və cəzamı tamamlayıb çıxdım. Burada öncəliklə bütün polislərimizə təşəkkür edirəm. Allah Azərbaycan polisini qorusun. Həqiqətən də Azərbaycan xanımına hər yerdə hörmət olunur. Buradan belə deyim, məhbusluq həyatı yaşadığım məhbusluq rəhbərinə, komutanına, komandirinə təşəkkür edirəm. Göstərmiş olduqları diqqətlərinə görə həqiqətən də çox diqqət və qayğı gördüm orada. Cəzamı çəkdim, çıxdım. Belə deyim, ay məni istəməyənlər, ay mənim bir Azərbaycan xanımının tutulmağına sevinənlər, yeriniz məlum. Bəlkə bəziləriniz də yolunuz o tərəflərə düşər, gedib orada insanlıq dərsi alarsınız. Mən bu 10 günlük məhbusluq həyatında çox gözəl insanlar tanıdım sayənizdə. Bilirsiniz, o qədər dostluqdan ürəyim sınmışdı ki, mən təkliyə üstünlük verirdim. Dostlardan uzaqlaşmışdım. Çünki ən böyük zərbəni dost bildiyim insanlardan almışam. Kimisi bu həyatda ədalət axtarıb, mən bu həyatda sevgi axtarmışam. Sevgi tək kişi-qadın münasibətindən getmir. Xanımın xanıma olan sevgisi, dostluq sevgisi. Mən bu sevgini 10 günlük məhbusluq həyatımda orada məhbusluq yaşadığım yoldaşlarımdan gördüm. Orada çox gözəl insanlar tanıdım, dostlar qazandım. Kimisi artıq öz məhbusluq həyatını tamamlayıb çıxıb, kimisi çıxacaq yolunu gözləyirik. Ayın 16-sı da bir xanım çıxacaq oradan. Onu qarşılamağa canlı yayında gedəcəyik. Belə, azadlıqdayam. Çox maraqlı canlı yayınlar tezliklə sizi gözləyir. Buradan bir daha Azərbaycan polisinə təşəkkür edirəm. Göstərmiş olduqları diqqət və qayğıya görə, mərhəmətlərinə görə onların başına dönərəm. Həqiqətən də çox gözəl insanlar rəftar edirlər. Hər gün yeməyimiz, içməyimiz, təmiz yatağımız ilə təmin olunurduq. Allah Azərbaycan polisini qorusun. Allah Azərbaycan xalqını, millətini, dövlətini, dövlət başçısını qorusun. İnsan səhv eləyə həyatda nəyəsə nail olur, nələrsə öyrənir. Belə, danışılacaq söhbətlər çoxdur. Canlı yayınlarımı izləyərsiniz inşallah. Hələlik Allaha əmanət olun.